Birinci vitse-prezident Mehriban Əliyevanın rəhbərlik etdiyi Heydər Əliyev Fondu Qarabağ müharibəsində iştirak edənlərə dövlət qayğısı siyasətinə dəstək missiyasını davam etdirir. Belə ki, Mehriban Əliyevanın tapşırığı ilə Vətən müharibəsinin iştirakçısı olmuş 1986-cı il təvəllüdlü Qafarov Əzim Rafiqoğlu müvafiq müayinə, müalicə və rehabilitasiya üçün Heydər Əliyev Fondu tərəfindən Türkiyənin Gülhane xəstəxanasına göndərildi. Müraciət elədiyi sağ olsunlar, baxdılar. Mehriban xanım, Allah canını sağ olsun. Heydər Əliyev fonduna müraciət etdik, sağ olsunlar. Və yoldaşımı həyatını xilas edəcəklər və Türkiyədə Gülhanədə müalicəsini davam etdirməyinə köməklik göstərirlər. Allah razı olsun hamısından. Qeyd edək ki, Qazi Əzim Qafarov Murovdağ, Füzuli, Kəlbəcər və Cəbrayıl rayonları istiqamətində gedən döyüşlərdə iştirak edib, 2020-ci il oktyabrın 4-də Cəbrayıl rayonunda yaralanıb. Aldığı güllə yaraları nəticəsində mədə, dalaq, qaraciyər, ağciyər, döş qəfəsi və onurğası zədələnib, aşağı ətrafı iflic olub.